Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Son zamanlar Ermənistan dünyanın hər yerindən yüksək səviyyəli rəsmilərin müntəzəm səfərlərinin mərkəzinə çevrilib. Konkret AS xəbər verir ki, bu barədə Nefsru saytında dərc edilən geniş analitik məqalədə vurğulanır. Məqalənin aktuallığını nəzərə alaraq ixtisarla oxucuların diqqətinə çatdırırıq. Oktyabrın 21-də İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyanın Ermənistana səfərinin ilk gününün nəticələrinə əsasən güman etmək olar ki, Tehran-Fars Körfəzi Qara Dəniz Beynəlxalq Nəqliyyat Dəhlizinin açılması üçün İrəvanla ikitərəfli əməkdaşlıqda yeni mərhələyə başlamaq niyyətindədir. Özü də mümkün qədər tez. Bu marşrut Ermənistan ərazisindən keçməklə İranı Avropa ilə birləşdirməlidir. Üstəlik, İrəvanla Yeni Dehli arasında son zamanlar müşahidə olunan yaxınlaşma fonunda Hindistan da bu layihəyə cəlb oluna bilər. Tehran niyə dənizə çıxışı olmayan təcrid olunmuş Ermənistan vasitəsilə yeni marşrutlar tikmək qərarına gəldi və Hindistan hakimiyyəti bu işdə ona necə kömək edəcək? İran İpək yolu Fars Körfəzi Qara Dəniz içinin yaradılması təşəbbüsü ilk dəfə İran hakimiyyəti tərəfindən hələ 2016-cı ildə səsləndirilib. Ancaq qısa müddət sonra başlayan koronavirus pandemiyası bu prosesi ləngitdi. Amma indi qlobal böhran fonunda Tehran logistika layihəsinin həyata keçirilməsi ilə məşğul olmaq qərarına gəlib. Bu, öz layihələrini yeni nəqliyyat reallığına bağlamaq fürsətini əldən verməyən qeyri-dost ABŞ, İsrail, eləcə də 2-ci müharibədən sonra Cənubi Qafqazda fəallaşan Türkiyədən asılılığı azaldan İranın maraqlarına cavab verir. Azərbaycanla dostluq münasibətləri İranın yalnız mövqeylərini gücləndirir. Lakin o qədər də mehriban olmayan mühitə, eləcə də Rusiya ordusuna iddia edilən hərbi dəstəyi səbəbindən İrana qarşı mümkün növbəti qərb sanksiyalarına baxmayaraq, Tehran hələ də öz mallarını ayə çatdırmaq üçün yeni yollar axtarmağa davam edir. Və bunun kifayət qədər açıq səbəbləri var. Fars Körfəzi Qara Dəniz Tranzit Dəhlizi Süveyş kanalı ilə marşruttan demək olar ki, iki dəfə qısadır və yüklərin çatdırılması xeyli ucuz başa gələcək. Yeni marşrut Cənubi İranın Bəndər Abbas limanından başlayır və bütün İran ərazisindən keçərək Cənubi Qafqaza və Gürcüstanın Qara Dənizdəki Poti və Batumi limanlarına çatır. Oradan yük gəmilərlə Bolqarıstanın Burqas və Varna limanlarına, oradan isə Yunanıstana və Avropanın qalan hissəsinə gedəcək. Bu variantla Ermənistanın içinin qoyulması üçün əsas ölkəyə çevrildiyi məlum olur. O, uzun illərdir ki, Qarabağ münaqişəsinə görə Azərbaycan və Türkiyədən təcrid olunmuş vəziyyətdə yaşayır. Qismən bu səbəbdən beynəlxalq daşımalar üçün əlverişli infrastruktura malik deyil. Bu səbəbdən İrəvan Çinin bir kəmər, bir yol təşəbbüsündə iştirak edə bilmədi və bütün investisiyalar Bakıda cəmləşdi. Yeri gəlmişkən buna görə də dünyanın bir çox ölkələri Azərbaycanı onun Naxçıvan anklavı ilə birləşdirən Zəngəzur dəhlizinin tikintisinə maraq göstərir. Bu dəhliz həm də içinin tərkib hissəsi olmalıdır. Qeyd edək ki, Ermənistan Qarabağdakı müharibədən sonra onu Azərbaycanla, daha sonra isə İranla birləşdirən dəmir yolu xətlərini bərpa etmək şansı əldə edib. Belə ki, ötən ilin dekabrında Brüsselin vasitəçiliyi ilə Bakı və İrəvan dəmir yollarının yenidən işə salınması barədə razılığa gəliblər. Lakin Bakı ilə bağlı qalan ziddiyyətlər hələ ki İrəvana bütün bu məsələləri tam həll etməyə imkan vermir. Layihənin həyata keçirilməsi yalnız İrəvan böyük həcmdə konteyner yüklərinin daşınması üçün yollarını tamamilə modernləşdirdikdən sonra mümkündür. Bu çox vaxt və pul tələb etsə də, İran hakimiyyəti Yerevanla əməkdaşlıqda israrlıdır və hətta infrastrukturun hazırlanmasına kömək etməyə hazır olduqlarını bəyan edirlər. Ermənistan İrandan Gürcüstana yeni tranzit marşrutu yaratmağı planlaşdırır. Biz bu yolun tikintisində iştirak etməyə hazır olduğumuzu bəyan etdik, deyə İranın Yollar və Şəhərsalma Naziri Xeyrullah Xadimi bildirib. Sual yaranır ki, Fars körfəzini Xəzər dənizi vasitəsilə Rusiya ilə birləşdirən əgər şimal-cənub iç demək olar ki, hazırdırsa, Tehrana Fars körfəzi qara dəniz marşrutu niyə lazımdır? Hazırda bu marşrut demək olar ki, hazırdır. İranın şimalında Rəşdin Astaranın kiçik hissəsini tamamlamaq qalır. Azərbaycan hakimiyyəti bunun üçün iranlılara hətta 500 milyon dollara yaxın kredit ayırıb və dəfələrlə bəyan edib ki, lazım gələrsə dəhlizin tikintisini nəhayət başa çatdırıb, tez bir zamanda istifadəyə verməyə hazırdırlar, xüsusilə artan Ukrayna böhranı fonunda. Amma Tehran davamlı olaraq şimal-cənubun əhəmiyyətindən danışsa da, bu əməkdaşlığa xüsusi diqqət yetirmir. Azərbaycan üzərindən tranzit, görünür, rəsmi Tehrana o qədər də yaraşmır. Çünki Bakı İsrail və Türkiyə ilə sıx yaxınlaşır. Rusiya Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun baş elmi işçisi Lana Ravandifədai Nefsruya müsahibəsində bu mövqeylə razılaşıb.
Onun fikrincə, Azərbaycanla İran arasında mürəkkəb münasibətlərdə bir neçə amil rol oynayır. Bakı neft sənayesini inkişaf etdirməyə başlayanda Tehran əməkdaşlığa açıq idi. Amma çox tez oradan sıxışdırıldı. Çünki Azərbaycan ABŞ və İsrailin simasında başqa müttəfiqlər əldə etdi. Bu iki ölkə arasında münasibətlərdə ilk ciddi fikir ayrılığı idi. Sovet İttifaqının dağılmasından sonra daha çox əlaqələr dalana dirəndi. İranın şimalda bir sərhədi var idi, yalnız SSR ilə. Bundan sonra İran kifayət qədər ehtiyatlı şəkildə siyasətini ortaya qoysa da, xalqların parçalanması faktoru öz işini gördü. İndi Azərbaycanla İran arasında siyasi əlaqələr ya sürətlə inkişaf edir, ya da kəskin şəkildə aşağı düşür, rəvandi fədai hesab edir. Doğrudan da ötən il Bakı ilə Tehran arasında ciddi siyasi qalmaqal yaşanmışdı. İran hakimiyyəti Azərbaycanın İsraillə sıx hərbi əməkdaşlığından şübhələnirdi. İslam İnqilabı Keşikçiləri Korpusunun rəhbəri Hüseyn Pur İsmail bəyan edib ki, Azərbaycanla İsrail arasında bu cür əməkdaşlıq Bakının maraqlarına uyğun deyil və onun mövcudluğunu təhlükə altına alır. Bundan sonra İran Silahlı Qüvvələrinin Azərbaycanla sərhəd yaxınlığında geniş miqyaslı hərbi təlimlər keçirməsi Bakıda təbii hiddətə səbəb olub. Tərəflər əlbəttə ki, məsələni həll etdilər, amma yenə də bu hadisə xoşa gəlməz iz buraxdı. Üstəlik, İran hakimiyyəti separatizmdən çox qorxur deyə Rəvandi Fədai bildirib. Bu mənada hazırda İran şəhərlərində keçirilən etiraz aksiyaları da xüsusi rol oynayır. Bugün İranda kütləvi etirazlar davam edir. İxtişaşlar həm də millətçilik çaları alıb. İran azərbaycanlıları iqtisadi cəhətdən inkişaf etmiş ərazilərdə yaşayır. Onların çoxu hakimiyyətdədir. Amma onların iddiaları var. Məsələn, İranda Azərbaycan məktəbi yoxdur. Çünki Tehran bunun ölkə daxilində geniş miqyaslı separatizm əhval-ruhiyyəsinə səbəb olacağından ehtiyat edir deyə İranlı mütəxəssis qeyd edib. Ekspert hesab edir ki, İran regionun bütün ölkələri ilə bağlı siyasətini balanslaşdırmaq üçün həm Ermənistandan, həm də Azərbaycandan keçən nəqliyyat marşrutlarını nəzərdən keçirəcək. Onun fikrincə, Tehran-Bakı ilə münasibətləri korlamaq riskinə getməyəcək, çünki Azərbaycan iqtisadi əməkdaşlığın mühüm sahəsidir. Kəşmir Cənubi Qafqaza necə təsir edir? Əgər biz Fars Körfəzi Qara Dəniz içdən danışırıqsa, o zaman Ermənistan və Tehran layihəni təkbaşına həyata keçirmək fikrində deyil. Oktyabrın 21-də erməni həmkarı Ararat Mirzoyanla danışıqlardan sonra keçirilən brifingdə Abdullahyan deyib. Bu məsələdə üçtərəfli İran-Ermənistan-Hindistan platformasının formalaşdırılması da vacibdir. Hindistanın bu məsələdə mühüm rol oynadığını nəzərə alaraq, bu yolda planlarımızı həyata keçirmək üçün üçtərəfli platformanın formalaşdırılmasına dair yekdil fikrimiz var. Belə ki, biz bu dəhlizin yaradılması üzərində daha səmərəli işləyə bilək deyə İran Xarici İşlər Nazirliyinin rəhbəri bildirib. Ermənistanla Hindistanın yaxınlaşması əvvəllər mövcud olmayan tamamilə yeni əməkdaşlıq oxudur. Bu həftə Ermənistanın müdafiə naziri Suren Papikyan Nüdehlidən qayıdıb və orada Zaqafqaziya Respublikasına Hindistan silahlarının tədarükü ilə bağlı bir sıra görüşlər keçirib. Kivin məlumatına görə tərəflər bir sıra yeni müdafiə sazişləri imzalayıblar. Qeyd olunur ki, bir neçə həftə əvvəl iki ölkə Ermənistanın Hindistandan Pinaka reaktiv yaylım atəş sistemləri, tank əleyhinə, konkurs raket kompleksləri, 80 mm-lik mina atan və digər silahlar almasına dair hökumətlərarası saziş imzalayıb. Bundan başqa, Ermənistan-Hindistanın Tata Advanced Systems Limited və Solar Industries şirkətləri tərəfindən hazırlanmış Hindistanın Akash Zenit raket kompleksləri və kamikadze pualarının alınması imkanlarını nəzərdən keçirir. İndi yeni Dehli Fars Körfəzi Qara Dəniz içinin tikintisində Ermənistanın mühüm strateji tərəfdaşına çevrilmək niyyətindədir. Bəzi ekspertlər hesab edir ki, ölkələr Türkiyə, Azərbaycan və Pakistan arasında dostluq və yaxın münasibətləri balanslaşdırmaq üçün birləşirlər. Keçən ay Hindistanın The Economic Times qəzetinin redaktoru Pranab Tal Samanra Hindistan üç qardaşın Ermənistanda və başqa yerlərdə təhlükəli macəralarına göz yuma bilməz başlıqlı məqalə dərc edib. Təhlilçi xəbərdarlıq edib ki, əgər bu ölkələr Cənubi Qafqazda birləşsələr, digər regionlarda, xüsusən də Kəşmirdə, Hindistan və Pakistan arasında gərginlik ocağı olan mübahisəli ərazidə əməkdaşlıq edə biləcəklər. Türkiyə və Azərbaycan hər zaman Pakistanın Kəşmirlə bağlı mövqeyini dəstəkləyib. Pakistan da öz növbəsində Qarabağda Ermənistanla hərbi toqquşmalarda Azərbaycanı dəstəkləyib. Samanra vurğulayır ki, Rusiyanın Ukraynadan yayındığı bir vaxtda Ermənistanın dəqiq mövqe tutması və tapdalanmaması yəqin ki, Hindistanın maraqlarına uyğundur. Tərəflər hərbi əməkdaşlıq quraraq, kəşfiyyat məlumatlarının mübadiləsi və terror təhlükəsi ilə mübarizə üçün ümumi təhlükəsizlik mərkəzi yaratmaq niyyətindədirlər. Hindistan hakimiyyəti Rusiyanın ötəliklərini pozacağı təqdirdə İrəvana hərbi yardım göstərəcəyini bəyan edib. Bu günlərdə Ermənistanın baş naziri Nikol Paşinyan açıq şəkildə Moskvaya eyham vuraraq bunun üçün milyonlarla dollar ayrılsa da,
bəzi müttəfiqlər silah vermir deyib. Bununla belə New Delhi vurğulayır ki, o yalnız Moskvaya kömək etməyə çalışır, ona heç bir təhlükə yaratmır. İndi Ermənistan ərazisində Rusiyanın Gümrüdəki hərbi bazası ilə yanaşı AİN-in mülki missiyası da yerləşir. Bundan əlavə indi ATƏT müşahidəçiləri ora gəlməyə hazırlaşırlar ki, bu da Azərbaycanda böyük qalmaqala və yəqin ki, Moskvanın səssiz qıcıqlanmasına səbəb olub. Lakin belə çıxır ki, Ermənistan Rusiya ilə Qərbin qarşıdurma mərkəzinə çevrilir. İndi Hindistan Pakistana rəğmən bu regionda nüfuz uğrunda yarışacaq. Tehran isə bu Qafqaziya Respublikasından iqtisadi vəziyyətini yaxşılaşdırmaq üçün istifadə edəcək. Bəs bütün bunlardan Ermənistanın özü faydalana bilərmi? Bəlkə də bugün bu sual açıq qalır. Tank və top olaraq, yəni artilleriya, tank və minaatanları götürsək, şəxsi heyət olaraq birə-bir idi. Hansı ki, hücum edən birə üç olmalıdır. Bunlar kitabla qanla yazılmış şeylərdir. Bunlar hələ döyüş başlamamışdan bizi məcbur edirdilər ki, biz düşmənin tankının, topunun sayını az göstərək. Aspolitika Info xəbər verir ki, bunlar korpus komandirinin müavini, şəhid polkovnik Babək Səmidlinin sosial şəbəkələrdə, bəzi mətbu orqanlarda yayılan və böyük əksədaya səbəb olan, ölümündən əvvəl qeydə alınmış səs yazısında yer alan fikirlərdir. Polkovnik həmin açıqlamasında düşmənin sayını az göstərməyi tələb edən yüksək vəzifəli şəxslərin adlarını da çəkir. Bizi Ayaz Həsənov nə qədər sıxışdırdı. O ciddi cəhdlə bizi sıxışdırırdı ki, düşməndən götürdüyümüz məlumatların faizini aşağı göstərək. Təki bunlar Ali Baş Komandana məruzə etsinlər ki, üstünlüyü saxlamışıq, müharibəyə hazırıq. Halbuki korpus komandirləri deyirdilər ki, ay kişi, mən 140 tankın üstünə 140 tankla gedə bilmərəm. 140 tankın üstünə azı 250 tankla getməliyəm. Onlarsa ciddi cəhdlə deyirdilər ki, sayı az göstərin. Çünki oradan baxır axı baxır deyir ki, sən necə hücum edirsən ki, sənin sayın ona bərabərdir. Bizim komandir etiraz etmək istəyəndə başladı onu təhqir etməyə. Pamperskiyin sən qorxaqsan. O da deyir, mən qorxaq deyiləm, peşəkar hərbçiyəm. Mən hücuma gedirəmsə, əskərim çox ölməsin deyə üstünlüyü birə 3 saxlamalıyam. Mən 6 taburla 9 taburun üstünə hücuma keçmişəm. Halbuki elə olmalı deyil. 9 taburun üstünə 18 taburla getməlisən. Çünki itki verdikdə sən zəifləyirsən. Düşmən müdafiədə oturub və onun 30 illik bir müdafiə sistemi var. Bunlar bizə avqustda Tovuz hadisələrində müharibə anonslarında ciddi cəhdlə düşmənin sayını az göstərmək üçün sıxışdırırdılar. Məlumat üçün bildirək ki, şəhid polkovnikin barəsində danışdığı Həsənov Nəcməddin Sadıqovun müavini olub və onun tapşırıqlarını yerinə yetirib. Əgər Babək Səmidlinin dediyi kimidirsə, bu savaş başlamazdan öncə ordu rəhbərliyində təxribata və xəyanətlərə yol verildiyinə dair ciddi şübhələr yaradı. Çünki düşmənin canlı qüvvəsini və hərbi texnikasını bilərəkdən az göstərmək onun üzərinə göndərilən Azərbaycan əskərini göz görə-görə qırğına vermək deməkdir. Belə çıxır ki, məqsəd də elə bu olub əskəri qırdırmaq, ordunu məğlubiyyətə uğratmaq və nəticədə ölkə rəhbərliyini torpaqların hərbi yolla azad edilməsi fikrindən vaz keçirmək. Elə şəhid polkovnikin səs yazısında da bundan bəhs edilir və qeyd olunur ki, Türkiyə hərbiçiləri müdaxilə etməsəydi, ordu rəhbərliyindəki xəyanətkar qrup öz istəyinə nail olacaqdı. Türklər gəlməsəydi. Türklər gəldi. Onlara bir şey deyə bilmədi. Nə deyəcəkdi? Bəxtiyar Paşa gedib deyər Erdoğana, o da deyər ki, qardaş, səni aldadırlar, belə deyil. Ondan sonra Bayraktar gəldi. Bayraktar gəlməsəydi, üstünlüyü saxlaya bilməmişdik. Qeyd edək ki, polkovnik Səmidlinin korpusu Suqovuşan istiqamətində döyüşüb və həmin istiqamətdə Azərbaycan ordusunun böyük itkilər verdiyi cənub istiqaməti ilə müqayisədə daha az irəlilədiyi məlumdur. Bunun səbəbləri də onu dediklərindən aydın olur. Şəhid polkovnik bildirir ki, orduda adi rabitə cihazları belə çatışmırdı və 100 ədəd lazım olan hərbi birləşməyə cəmi 7 ədəd rabitə cihazı verilib. Yəni, biz bu şəkildə qalib gəlmişik. Böyük çətinliklərlə. Bunların məqsədi ancaq cənab prezidentin iradəsini qırıb, Qarabağdan vaz keçirmək olub sanki gücümüz çatmadı. Halbuki Azərbaycan əskəri döyüşür. Yetər ki, sən onu təmin elə. Onların 30 illik qurğuları ilə burdan çıxması ancaq bizim zabit, izir, əskərlərin cənab prezidentin dediyi kimi dirənməsi ilə mümkün olub. Çünki biz bir daha məğlub olsaydıq, bu cənab prezidentin Qarabağla bağlı iradəsinə təsir göstərə bilərdi. Biz ancaq qana qan sonuna dək döyüşdük. Yeri gəlmişkən polkovnik Səmidli həmin açıqlamasında Nəcməddin Sadıqovun da adını çəkir və orduda maxillərin qəbulu üçün rüşvət yığıldığını bildirir. Bronijletlərimiz, kəskələrimiz çatışmayıb. Top mərmisi 2 həftəyə bitdi. Ona qadın daşıyıb. Gətirib onu da general-mayor elədi, qoydu idarənin rəisi. Genştab Nəcməddin.
Rasim Babayev Komplektləşdirmə İdarəsinin rəisi. Ancaq bütün mahı əskərləri pulla götürürdü. Polkovnik səfərbərliyin də gecikdirilməsindən giliyənir və deyir, səfərbərlik heç olmasa 15 gün, 10 gün əvvəl verilsəydi, mən onları döyüşə hazırlayardım. Müharibə 44 gün çəkməzdi, 20 günə qurtarardı. Müharibənin hər bir günü dövlətə milyardlarla pul deməkdir. Xatırladaq ki, Babək Səmidli müharibənin bitməsindən bir neçə gün sonra, noyabrın 23-də Suqovuşan qəsəbəsi ərazisində minaya düşərək şəhid olub. Ölümündən sonra vətən uğrunda, Suqovuşanın azad olunması uğrunda medalları, Zəfər ordeni ilə təltif edilib. Göründüyü kimi, şəhid polkovnikin ölümündən az əvvəl söylədiyi faktlarda istintaq orqanlarının araşdırmalı olduğu çoxlu sayda məqamlar var. Sözsüz ki, bütün bu faktlar araşdırılmalı, günahkarlar cəzalandırılmalı və Müzəffər ordu, nəhayət, təxribat və xəyanətlərlə onu zəiflətməyə çalışanlardan bir dəfəlik təmizlənməlidir. Azərbaycan niyə ATƏT missiyasına qarşıdır? 44 günlük müharibədən sonra Azərbaycanın Ermənistanla münasibətlərin normallaşması istiqamətində həyata keçirdiyi siyasət beynəlxalq təşkilatların iştirakının minimuma endirilməsindən irəli gəlir. Müharibə nəticəsində imzalanmış üçtərəfli bəyanat Azərbaycan, Ermənistan, Rusiya və Türkiyənin regional prosesin əsas iştirakçılarına çevirdi. Lakin 2021-ci ildə sürətlənməli olan proses ləngidi. Səbəb Ermənistandakı daxili vəziyyət və Rusiyanın bəyanatın bəndlərini vaxtında həyata keçirmək istəməməsi idi. Ermənistan rəhbərliyi isə əksinə öz öhdəliklərinin yerinə yetirilməsini zəiflətmək, çətin qərarların qəbulu müddətini uzatmaq və danışıqlarda mövqeyini gücləndirmək üçün üçtərəfli buxovlardan çıxmağa və prosesə yeni vasitəçilər cəlb etməyə çalışırdı. Belə bir vəziyyətdə Bakı cəbhə xəttində gücləndi və eyni zamanda digər ölkələrə Ermənistanla danışıqlarda birdəfəlik vasitəçilik etməyə icazə verdi. O zaman əsas vasitəçi olan Rusiyanın bu ürəyincə olmadı. 2021-ci ilin yayında Ermənistanda keçiriləcək növbədənkənar parlament seçkilərindən sonra Rusiyanın bu istiqamətdə irəliləyiş əldə etməməsi Avropa İttifaqının vasitəçilik prosesində fəal iştirakına səbəb oldu. Brüssel Ermənistanı və Azərbaycanı danışıqlar masasına oturmağa dəvət etdi. Bakı ayının bu vasitəçiliyinə razılıq verdi. Bu, Bakının vasitəçilikdə icazə verə biləcəyi ən maksimum hədd idi. ABŞ hələ ki, ayının səylərinə məhdud formada dəstək verir. Lakin beynəlxalq təşkilatların, xüsusilə də ATƏT-in meydana çıxması Azərbaycanı qıcıqlandırır. Çünki ATƏT-in dövriyyəyə girməsi əvvəl olduğu kimi prosesi mümkün qədər beynəlmiləlləşdirir. Xatırladaq ki, ATƏT-in Minsk qrupu 25 ili ərzində münaqişənin həllinə nail olmamaqla rəsmi Bakının səbrini tükəndirmişdi. ATƏT yenidən işə qarışarsa belə davam edəcək. Yəni, vasitəçilərin mövqeyləri ənənəvi ətaləti qoruyub saxlayacaq. Beləliklə də danışıqlar xatirinə danışıqlar prinsipi effektli olmayacaq, əksinə daha böyük problemlərə gətirib çıxaracaq. Rəsmi Bakı bu baxımdan heç ayının Ermənistandakı missiyasına da həvəs göstərmir. Ermənistan üçünsə bu missiya həmişəlik ola bilər. 2 aylıq müddət bitdikdən sonra Azərbaycan ay missiyası ilə əməkdaşlıq etməsinin məqsədə uyğun olmayacağını bəyan edəcək. Artıq Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı ilk siqnalını artıq diqqətə çatdırıb. Yəni Azərbaycan-Ermənistan-Azərbaycan gündəminin müzakirə olunduğu platformaları daha da genişləndirməyəcək. Yeri gəlmişkən, bu 2 ay Bakı ilə İrəvan arasında mövcud qarşılıqlı əlaqə formatlarını kəsə bilər. Axı gündəm dəyişməz olaraq qalır. Sülh müqaviləsi və Ermənistanın 44 günlük müharibədən irəli gələn öhdəlikləri yerinə yetirməsi.